Xəbərə keçməzdən öncə videonu bəyənib kanala abunə olmağı və zınqrova basmağı unutmayın. İndidən təşəkkürlər. Basarkeçər rayonunun Zərkənd yaşayış məntəqəsi istiqamətində Güya Azərbaycan ordusu bölmələrinin atəşi nəticəsində erməni hərbi qulluqçunun həlak olması barədə Ermənistan tərəfinin yaydığı məlumat həqiqətə uyğun deyil. Bu barədə Müdafiə Nazirliyi məlumat yayıb. Bildirilib ki, əksinə gün ərzində Ermənistan silahlı qüvvələri tərəfindən müxtəlif istiqamətlərdə Azərbaycan ordusunun mövqeləri atəşə tutulub. Qarşı tərəfin güya bölmələrimizin itki verməsi barədə yaydığı məlumat da yalandır.